kendi. Netflix bazı hem şey siz gelesin. Nazenin Hanım, Aynar Bala kardeş. Taksi tutunuz. Gide bir yaxşı səhərin yerdə oturaq. Kendinlə qarpız yiyək, atağı yada salaq. Yox mu? Biz taksidən gedə bilmiyoruz. Niyə? O taksinin südən şoför. Atamızı bizdən qabaq yada salınsın. Gəl qardaşın, sənə bir dənə istirahat verəcək burada. Həyatı boyu mənə şey verir. Deyməmə. Deyməmə. Deyməmə, yox, deyməməcəm. Məməcəm. Taksiyom kimdir? Bu qədər arağı ancaq Hamletin əlindən gələr. Əyyim ne ediyorum, mən sən turşu xiyarzadan mənə inib araq vurur. Sən mənim keçmişimsən, xatirəmsən. Yaxşı ara, cəmat eşidə bilə, sən mənim xatirəmsən nədə? Yo, yo, sən mənim nazamsan. Buğlama bu şənbə saat 21:00-da Space TV-də. Baş sponsor Berg Glukoza. Sponsorlar Athena Süd Məhsulları. Staçka.